Salam, mənim adım Üzeyir Abdullayevdir. Mən layihələr üzrə menecerim. Bu sahədə 4 il təcrübəm var və öz əldə etdiyim təcrübəmi sizlə bölüşmək istəyirəm. Mən sizlə razıyam, siz deyə bilərsiniz ki, bu işdə heç bir çətinlik yoxdur. Əlbəttə, əgər siz işin bütün incəliklərini bilirsinizsə, doğrudan da burada heç bir çətinlik yoxdur. Amma əslində qalsa, bu iş, belə deyək, ayrıca bir elmdir. Deməli belə, işi hardan başlamaq lazımdır? Əlbəttə ki, satış mərhələsindən. Məsələn, şirkət hansısa bir məhsulun və ya xidmətin hazırlanması üçün təklif alır və layihə rəhbəri kimi sizin qabağınızda 3 dənə vəzifə yaranır. Layihənin reallaşması üçün icraçıların seçimi, layihənin müddətinin təyin olunması, layihə icraçılarına nəzarət. Layihə iştirakçılarının seçimi əslində layihənin növündən asılıdır. Əgər sizin şirkətdə lazım olan kadr yoxdursa, siz padirətçi şirkətlərə müraciət etməlisiniz. Vacibdir ki, ilk öncə siz padirətçi şirkətlər haqqında bir məlumat toplayasınız. Ona görə ki, sabahları hansısa bir problemlə üzləşsəniz, özünüzü sığortalaya bilərsiniz. Padirətçiləri seçərkən siz şirkətin təklif etdiyi məhsulun və xidmətin analizini aparmalısınız. Qiymət baxımından, keyfiyyət baxımından, müddət baxımından. Əgər bu sahədə siz mütəxəssis deyilsinizsə, o zaman bu sahənin bilicisi ilə görüş təyin edirsiniz və müzakirə edirsiniz. Və o öz qərarını sizə deyəcək və bundan sonra siz padirətçi şirkətlə işə başlaya bilərsiniz. Bundan əlavə, qeyri iş günlərini nəzərə alaraq layihənin müxtəlif hissələri üzrə reallaşma müddətini müəyyənləşdirmək lazımdır. Bundan sonra əldə etdiyiniz bütün məlumatlara əsasən qan cədvəli hazırlayacaqsınız. Bu cədvəl çox rahat və effektiv bir şeydir. Bura layihə zamanı bütün görüləcək işlər, icraçılar və ən vacibi hər bir sahə üzrə müddət barədə məlumat daxil edəcəksiniz. Bu cədvəl layihənin idarə olunmasında sizə çox köməkli edəcək. Əsas odur ki, işə başlamamışdan əvvəl bütün komandanızı yığasınız və əmin olasınız ki, bütün işçilər öz görüləcək işlərini və işin görülmə müddətini dəqiq başa düşüblər. Layihənin vaxtında və keyfiyyətli yekunlaşdırılması üçün layihə rəhbəri görüləcək işlərə müəyyən intervalla nəzarət etməlidir. Məsələn, işin hər 20% görüldükdən sonra müəyyən yoxlamalar aparılmalıdır. Bu yoxlamalar layihənin sonuna qədər davam etməlidir. Onu da qeyd etmək istəyirəm ki, icraçı və müştəri arasında mütləq müqavilə imzalanmalıdır. Bu müqavilədə icra müddəti və digər aspektlər müəyyən olunur. Layihəni təhvil verməmişdən əvvəl siz məhsulu testdən keçirməlisiniz. Bu testi keçirmək üçün siz qan cədvəlində əvvəlcədən ayrı bir vaxt ayırmalısınız. Və test nəticəsində lazımı olan dəyişikliklər etməlisiniz. Beləliklə, məhsul hazırdır və siz onu müştəriyə təqdim edə bilərsiniz.